Birinci otağda paltara soyundurur. Alt paltarını. İkinci otağda oturur. Nəzarətçi prokuror, rəis, bir də ki, həkim. Son ifadəsini alırlar. Ürəyindən nələr keçir, nə istəyir, nə eləyə bilərdi, nə eləyib, elədiyi, törətdiyi cinayətdə ola bilsin kimsə əlavə olub və yaxud da nə isə deməyib, nə isə deyib, yalan deyib. Hamısı soru, sual yollarına sonra keçir üçüncü otağa. Üçüncü otağda da insanlar özləri aparırlar. İnsanlar məsəl onu da qandalda tuturlar. İkisi qoruna yapışırdı. Sizin qoyurlar elə. Qoyunun arxasından. Nadanla da vurulurdu. Makaranla da vurulurdu. Nadanla vurulan biraz rahat idi. Nadan atış kuvvəsi güclüdü. Tez təsir edirdi. Makarda biraz gecə. Hazırda neçə gündə vurulur? Deyim sizə, o çox əfsan... O danışırlar ki, ay belə elə də, yox. Eləsi var ki, bir güllüyünlə ölürdə. Eləsi var ki, bir mağazinlə ölürdə. Elə belə orada rahat can verən olmaz. Birinci güllədə orqanizm zəif olan əfsanız ölürdə. Yox, ikinci güllə vurulurdu ona kontrolünü, məsəl üçün. Öldüsə, həkim orada gəlib anilürüt eləyirdi, baxırdı onu. Onlar öz işlərini görürlər, icraçılar da onu qoyurlar maşına. Aparırlar, müəyyən olmuş yerə. Ölümünü gözləyə-gözləyə ölənlərdə çayı çox idi, yə yox? Var idi. Təxminən, yalancı olaram, dəqiq desəm, təxmini var idi, bir 70-ə yaxın var idi. Bilirsiniz necə? 34 nəfərlik korpusdur, 2 nəfərlik hər kamera. Təsəvvür edin, monitor qoyuldu, ölüm icrası getmədi. Məhkəmələrdə də bilsə, o 90-92-ci illərdə o qədər borçlara, o qədər cinayətlər törədilmişdi ki, tutulan gəldi ölüm hökümünə, güllələndi. Kameralarda yer darısqalaşdı. Elə kamera vardı 8 nəfər, 9 nəfər, 2 nəfərlik yerdə. Məsələn, 6 kvadrat yerdə 8-9 nəfər qalırdı. İndi siz təsəvvür edin. Qapı açılmır, gəzinti yoxdur. Əlavə qida qəbul olunmur. Yatmağa yerləri yox. İçəridə gəzməyə yerləri yox kameranın içində. Günəş çıxı görünür. İllərlə orada insan yaşaya bilərdi. Yaşaya bilmədi. Kimin ki, orqanizması zəif idi, öldü. İçəri girəndən sonra, o qapıdan içəri girəndən sonra, orada elə bir abstanovka var, elə bir mühit var ki orada. Qapıların qalınlığı, bu məsələn, haradasa 20 santi idi. Qapının hər layının qalınlığı. 2 metr yarım hündürlüyündə 20 santi qalınlığında idi. Bir qapıda ikisi üzbəz bağlardı. Biri bu tərəf açılırdı, biri içəri tərəf. Onlar bağlanırdı, ortası boşluqdur. Güllərin səsi eşidilməməsi üçün, zaquluşka deyilən bir şey var. Bayıl həbsxanasında ölüm hökmünün icrası bir ilədək uzana bilərdi. Daxili İşlər Nazirliyindən Bayıl həbsxanasının rəisinə içərisində SSR-i Ali Sovetinin qərarı olan xüsusi qovluq göndərilirdi. Həmin qovluqdakı sənədə uyğun olaraq ölüm hökmü ya 20 illik həbs cəzası ilə əvəz edilir, ya da ki hökm yerinə yetirilirdi. Hökmün dəyişdirilməsi nadir hallarda olurdu. Hökmün icrası vaxtı ölənlərin faciəli yaşantılarını çətin də olsa təsəvvür eləmək olar. Bəs öldürənlərin əhval-ruhiyyəsi necə olurdu? İcraçılar öz vəzifələrini rəsmi qaydada yerinə yetirsələr də, hər halda insan öldürmək asan məsələ deyil. İcraçılar ora elə bir vəziyyətdə gedirdi ki, o mamur deyilən bir anlayış var ki, gördüyü bir də yadına salması onu. Elədiyi əməl yadına qalmaq. Ayıq başına girən yoxdur. Hamı içkili, hamı hazır.
Bəlkə də orada ayaq olan o üç nəfər olurdu. Rəis, həkim, nəzarətçi, prokuror. Yəni icraçılara qanunla icraçılara hər icra vaxtı hərəsinə bir qranun stəkan spirt qoyulurdu. SSR-nin qanunundan. O dediyim tam məxfi iki nömrəli əmrə əsasən icra vaxtı bir 200 qramlıq stəkan spirt hərəsinə verilməlidir. Ki bu adam həm qorxmasın, həm çəkinməsin. Həm yazığı gəlməsin, həm də ağlında bir şey qalmaz. İdam edilənlərin cəsədləri valideynlərinə verilmir, naməlum yerdə torpağa basdırılırdı. Dəfin yeri və vaxtı sirr saxlanılırdı. Hökmün icrasından nə əvvəl, nə də sonra məhkumların ailələrinə xəbər verilmirdi. Mən məsəl üçün onun ailəsinə xəbər versəydim ki, sizin adam filankəs güllələrib, ailəsi gələcək ki, hardadır meyit. Türmənin rəhbərçisi qalacaq pis vəziyyətdə ki, bu güllələnibsə, evinə məlumat verilibsə, bu meyit verilməlidir. Meyit veriləndə də, meyit veriləndə də. Siz təsəvvür edin ki, bunun başında güllə izləri var. Güllələrib. Onu bəzi hallarda qəhrəman kimi də aparıb dəfn eləyə bilərlər. Bəzi hallarda həmin meyitin, həmin kəllərinin formasını bütün dünya ictimaiyyətinə yaya bilərdilər. O SSR-nin qanunlarına danışan ki, SSR-də bu vəhşiliklər gedir. Onun ucubatından, SSR-də bunun güllələnməsi tam məxfi saxlanılırdı. Heç kimə də məlumat verilmirdi. Özü öləni göndərirdi morqa. Morqa məhkəmə tibbi ekspertizası onu yoxlayırdı. Ölümün səbəbi araşdırılırdı. Araşdırılandan sonra ailəsi gəlirdi türməyə. Şöbədə ona arayış verilirdi. Həmin arayış əsasında gedib morqa meyidi götürüb aparıb dəfn edirdi. Ölümün səbəbini də həmin epikrizi də verirdilər ailəsinə ki, nədən ölüb? Yoxsa orada söhbət tamam başqa cür olardı. Yəni, mənim uşağım ölüm hökmü almışdı, hökm təsdiq olunmamış, filankəslər öldürdü. Onun qabağına, bunun altına çıxmaq olmaz, mümkün olan şeydirdi. Ona görə də məhkəmə tibbi ekspertizasının rəyi ailəsinə verilir ki, ölümün səbəbi nədir? Azərbaycanda ölüm hökmünün mövcud olduğu illər ərzində bu ağır cəzaya məhkum olunmuş yüzlərlə insanın həyatına ölüm kamerasında son qoyulub. Bu vaxta qədər Bail həbsxanasında nə qədər məhkumun güllələndiyi sirr olaraq qalır. Nə qədər Azərbaycanda ölüm hökmü alan olub, hamısı Bail türməsinin 5-ci korpusunun podvalında güllələnib. İçi Ayna Sultanova olmaq şərti ilə. Yeganə qadındır ki, Azərbaycanda güllələrə. SSR-də bəlkə 10 dənə qadın olub, onun bir Azərbaycanda Ayna Sultanı olub. Ölüm hökmü 1998-ci il fevralı ayının 10-unda mərhum prezident Heydər Əliyevin qərarına əsasən ləğv edilib. Güllə korpusu bəlkə də yarandığı ilk gündən bəri ilk dəfə sevincdən titriyib. Sevindilər. Həmin gün mən onlara şərait də yaratdım ki, heç olmasa, ömrlərinin axır vaxtları bir gün sevilsinlər. O şəraiti yaratdım ki, uşaqlar istirahət edin, lap yeri gəlmiş o yer edincə qədər dedim ki, bunlara qəşət tünt dəmli çay da paylatdırdım ki, başqa ixtiyarımız, gücümüz də çatmış, səlahatımız, dəmli çay paylatdırdım ki, uşaqlar için heç olmasa çıxandan sonra bu günü yazınızı sağlayın ki, biz türmədə olanda o önlərimiz ölüm hökmünü ləğv elədi, bizi bağışladı, ömürlüyü. İndi ola bilsin, gələcəkdə kiminsə şansı olsun, çıxsa. Həmin dəqiqə indiki kimi yadımdadır. O vaxtı orada çox adam var idi. Ölüm hökmü ləğv ediləndə bir zamanlar məşhur olan Bail həbsxanasının 5-ci korpusunun divarları arasında
ölümə məhkum edilmiş 128 nəfər hökmün yerinə yetirilməsini gözləyirdi. Cəzaları icra olunmamış həmin məhkumlara ömürlük həbs cəzası verildi. Onların çoxu hazırda cəza çəkir. Oranı icraçılardan başqa heç kim görmür. Gedən məhkum da ora geri qayıtmır ki, sonu terəsin ki, burası burada. Yeganə şahid bugünkü gün mən deyirəm sizə bunu. Mən də xəstə adamım. Ola bilsin ki, 1-lə, 5-lə, 3-lə insult keçirmiş adamım, öləcəm. Mən də bunu ürəyimdə saxlamamaqsam, bunu bütün tamamilə, tam çırparlığına sizə açıqladım ki, o cəmaatın ağzı düz yola düşsün. Cəmaatı avlatmasın. Bəli, icra olunub. Yüzlərlə, bəlkə də minlərlə adam güllələnib. Hamısı bayıl həbsxanasında. ...1998-ci ildə ölüm hökmü ləğv olundu. 2009-cu ildə Bakının ilk həbsxanası, Bayıl həbsxanası söküldü. Həmin yer indi yoldur. Bəlkə də buranın yol olmasında gizli bir eyham da var. Hər kəs düz yolun yolçusu olmalıdır. Çünki əyri yollar gec-tez öz yolçularını həbsxanaya aparır.